Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiya teatr və kino aktyoru Artem Ançukov bugün dünyasını dəyişib. Milli Az APA-ya istinadən bildirir ki, bu barədə onun sevgilisi müğənni Tatyana Bulanova Instagram səhifəsində xəbər yayıb. Tatyana Bulanova qeyd edib ki, sənətçi koronavirus səbəbindən ölüb. Tanınmış aparıcı Vüsalə Əlizadə sosial mediada paylaşım edib. Bir az xəbər verir ki, aparıcı Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda Vüsalə gözəlliyilə diqqət çəkib. Onun paylaşımına çoxsaylı təriflər gəlib. Həmin fotonu təqdim edirik.